İnsanları daha rahat mənzil başına çatdıran ictimai nəqliyyat vasitələrindən biri olan metro mayın 31-i şənbə və bazar günləri istisna olmaqla fəaliyyətini davam etdirəcək. Artıq Bakı metropolitenində son hazırlıq işləri görülür. Yeddi aydır həsrətlə gözlədiyimiz an yaxınlaşır. Artıq metrodan istifadə edəcəyimiz vaxta 2 gün qalıb. Mayın 31-i şənbə və bazar günləri istisna olmaqla yeraltı nəqliyyat vasitəsi ilə mənzil başına rahat çata biləcəyi. Buna görə də metropolitendə son hazırlıq işləri görülür. Qatarlar test mərhələsindən keçirilir. Koronavirusun yaxamızı buraxmadığını nəzərə alaraq bir məqamı da unutmamalıyıq. Hər bir sərnişin sanitar hiqiyenik qaydalara əməl etməlidir. Metroya daxil olarkən tibbi maskadan istifadə etməliyik, əllərimizi dezinfeksiya edici məhlulla yumalıyıq. Əgər metroda düzgün şəkildə sanitar-epidemioloji qaydalara əməl etməsəniz, inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə cərimə oluna bilərsiniz. Metronun fəaliyyətinin məhdudlaşdırıldığı vaxtda Elmlər Akademiyası stansiyasında müəyyən işlər də görülüb. Stansiyanın hər iki yolunda ağac şpallar dəmir beton bloklarla əvəz olunub. Ağaç şpallar ölkə xaricindən gətirilirdi, ona kifayət qədər böyük sərmayə sərf olunurdu. Beton bloklar Bakı metropolitinin özünün istehsala sahəsində hazırlanır. Təbii ki, qarşılıqlı müqayisə edəndə kifayət qədər maliyyə vəsaitinin qorunacağı açıq-aşkar görünür. Ağaç şpalların ömrü normal şəraitdə 35-40 ilə qədərdir. Bakı metropolitinin ağır geoloji şəraitində isə 7-15 ildən artıq olmurdu və dəmir beton bloklar isə onunla müqayisədə 50 ildən artıq metropolitinə xidmət göstərəcək. Dəmir beton blokların daha bir üstünlüyü qatarların buradan daha rəvan və təhlükəsiz hərəkət etməsidir. Hazırda sərnişin daşıma prosesinə hazırlanan Bənövşəyi xəttin 8 noyabr stansiyasının hər iki qolu və dalanı, eləcə də xəttin Memar Əcəmin 8 noyabr avtovağzal Xocəsən elektrik deposu da məhz dəmir beton bloklar üzərində qurulub. Ülviyə Kamran, Zaur Ağamir, İTV Xəbər.